Hər kəs salam əziz dostlar, bu dəfə Dream Team-də qonağımız Tahirdir. Tahir, xoş gəlmişsən. Xoş gəldiniz. Tahir, bu dəfə biz qapıçılardan, yəni qapıçılardan danışacağıq. Ümumiyyətlə, futbolda səncə qapıçıların rolu? Qapıçıların rolu çox böyükdür, nəyə görə futbol? Komandada, belə deyim, hamının səhv eləməyə haqqı varsa, qapıçıda bu haqq demək olar ki, yoxdur. Çünki qapıçının səhvi artıq bir faciəyə yatıb çıxarda bilər. Və bunda nümayələri çoxdur, yəni qapıçıların elədiyi səhvlərdən belə bitmiş xəyallar, deyim, udulmuş kuboklar, hər şey yəni qapıçıların səhvindən daha çox qabarır. Yəni bunu misal olaraq göstərə bilərik. İndi danışacağım oyunçulardan biri olan Kan, məsələn, 2002 Dünya Çempionatında topu əlindən buraxdı Ronaldo-nun qabağına. Çox böyük faciə kimi qiymətləndirildi. Loris Karius Səfər Liqası finalında elədiyi iki səhv və kuboku rəqibə vermək, yəni orada daha çox qabarlı qapıçı səhvləri. Onda ilk onluqla başlayaq. Elə 10-cu yerdə fransız bir qapıçı var. Fabian Barthez. Çempionatında da finalda məğlub olan bir qapıçı. Səhvləri ilə də daha çox yadda qalan qapıçılardandır. Mən Barthez-i, belə deyim də, mən öz onluğumdan nə görə salmışam. Barthez klub karyerası, düzdür, Manchester United-də oynayıb, amma ki, klub karyerası elə də parlaq olmayıb. Sırf Fransa yığmasındakı uğurlarına görə mən Barthez-i bura daxil eləmişəm bu siyahıya. Çünki dünya çempion olub, Avropa çempion olub, bir dəfə dünya çempion finalında uçub. Yəni, komanda Fransa yığması üçün çox lazımlı oyunçulardan biri olub. Ona görə də Fabian Barthez mənim bu siyahımda 10-cu da olsa özünə yer tapıb. Əla. Keçək 9-cu yerə. 9-cu yerdə isə bizdə... Xarizma. Jose Luis Chilavert. Yəni bu siyahıya, belə deyim, bu futbolçuna sırf belə xarizması o əsas planı əsas plandadır. Düz klub karyerası bu qapısındadır. İstər yığma Paraqvay yığmasında olub, yəni elə belə ciddi güclü yığmada olmasa belə öz xarizması, qurtarışları və qolları da var. Bu qapısını bilir ki, cərmə zərbələrinin və penaltilərin mahir ifaçısı idi. Və klub karyerası haqqında düz ancaq Tənəbə Amerika klublarında oynayıb, sadəcə bir dəfə Strasburgda 1-2 sezon oynayıb, amma həmin Strasburg, həmin sezonu 2000-2001 sezonunda 2-ci liqa düşməsinə baxmayaraq ölkə kubokunun qalibi olmağı bacarmışdı və orada da Chilavertin xüsusi rolu var idi, ona görə də Chilavert də bu siyahıda özünə yer tapıb. 8-ci yerdə isə elə mənim də ən sevimli qapıçılarımdan biri dayanır bu siyahıda. Yəni Manchester United-in əfsanəsi, eyni zamanda belə deyək də, yəni hər bir futbol azarkeşindən soruşsan ki, yəni top 10 öz qapıçılı siyahını olacaq, yəni burada mütləq Van der Sar olmalı idi. Sənin üçün Van der Sar futbolda yeri və karyerası. Van der Sar da yəni öz iz qoymuş qapıçılardandır. Yəni qapıçı elə bir seçimdir ki, elə də geniş seçim olmur, çünki qapıçılar hansısa göz önündədirlər. Van der Sar 95-ci il Ajax-ın Çempionlar Liqası qalib olan komandasında var idi, o gənc komanda. Belə də o məşhurlaşan Hollandların son dövrlərdəki komandasındaydı, Ajax-daydı. Düzdür, daha sonra biraz uğursuz Juventus, Fulham belə karyeralı olsa da Manchester United-də 2008-ci ildə də Çempionlar Liqasının qalibi oldu. Holland yığmasında da çox gözəl çıxış edib uzun illər boyu. Van der Sar-ı bu siyahıya salmamaq da düzgün olmazdı. Yəni çox bir haqsızlıq olardı Van der Sar-ın bu siyahıda olmaması. Düzdür, daha yuxarı yerlərə layiqdir, yoxsa yox, onlar biraz mübahisə etmək olar. Amma mənim öz qurduğum siyahıda Van der Sar, yəni 8-ci yerdə özünə yer tapıb və layiqli yerdir yəni onun üçün. İlk onluq onun üçün layiqlidir. Səncə Van der Sar-dan sonra Manchester United-də qapıçı problemi yəni hansı mərhələdə idi? Yəni daha uğurlu oldu sonra gələn qapıçılar yoxsa yox? Ən azından son qapısı düzdür, artıq müqaviləsi bitdikdən sonra ayrıldı. DXEA məncə Manchester üçün daha uğurlu düzdür. Yəni, komanda cəhətdə Van der Sar-ın dönəmdəki Manchester United tam fərqli bir komandaydı. Sözsüz ki, orada düzdür, DXEA-nı da Sir Alex Ferguson gətirmişdi və son oyuncu idi həmin komandadan qalan. Amma Van der Sar-ın dövründəki Manchester United Avropa bütün klubların deməkdir, qorxulu komandalarından biri idi və bir dəfə Çempionlar Liqasının qalibi oldular, sonra 4 ildə 3 dəfə finala çıxdılar, biz ikisində Barcelona durdular, amma o qədər Van der Sar, yəni həmin komandanın əsas fiquru idi. 7-ci piyadəsi yenə Manchester United-in çıxış etmiş bir qapısı var, Peter Schmeichel. Peter Schmeichel, onun da tarixçəsi 92-dən başlayır, yəni Danimarka yığmasının Avropa çempionu,
olmağı, yani orada da komandanın əsas qapçısıydı ve dünya futbol tarixinə, yani öz qapçılarının siyasında deyək ki, özünə iz qoyub. 99-cu il finalında mənim üçün Bavariya Azərbaycan üçün çox acı bir finalda, dramatik finalda məhz o, onun toxunuşu var idi, o da qoldan qabaq, hesab bərabərləşmişdən qabaq. Yani orada da belə də əsas lazımlı bir qapçı olsa belə lazımlı toxunuş edə bildi orada. Yani sırf ona görə yox, ümumiyyətlə Danimark yığmasında da uzun illər stabil çıxış eləyib. Manchester United'da da bir neçə illər həm çempionları qazanıb, Çempionlar Liqası qazanıb, yəni deyəm, bayaq qeyd etdim ki, Danimarka Avropa çempionluğu qazanıb. Və bütün bunlara görə bu siyahıda yer alıb. 6-cı pilədə isə bizdə Real Madrid'də hal-hazırda qapısını qoruyan Sebe Kurtuğa var. Kurtuğa haqqında, Kurtuğa haqqında son illərin qapısı, yəni belə də çox danışmağa da ehtiyac duymuram. Çünki yəni onu qeyd etmək istəyirəm ki, Atletico Madrid kimi komandada yəni gözlənilməyən komandanın Çempionlar Liqasının finala çıxmasında böyük rolu var idi. Bəlkə də o Ramos'un vurduğu topu, son dəqiqələrdə vurduğu topu tutsaydı, daha da bir belə də nə deyim, nüfusu daha da artardı, yəni çox sağ olun. Nüfusu daha da artardı, düzdür, yəni də heç də geri qalmır, sözsüz Liverpool ile finalda da. Yani Liverpool'u tam saxladı, 1-0'lıq Vinicius vurduğu önündə. Yani orada Real'a bir Çempionlar Liqası, finalda da möhtəşəm oynayaraq bir Real'a növbəti Çempionlar Liqası klubunu qazandırdı deyə bilərəm. Chelsea'da ki, orada yani hər oyuncunun aid olduğu bir yer var da, belə deyə bilərəm də. Courtois yəqin İspanya daha rahat gəlir buna oyuncuya. Atletico'da da möhtəşəm oynayıb, Real'da da çox yaxşıdır. Düzdür, səhvləri, qapısını, Kurtan da həmişə səhvlərini görürük. Hələ bir anda elə bir səhvə yol verişə adam şoka düşür. Amma yenə də elədiklərinin yanında, məsəl üçün, qurtarışların yanında səhvlər artıq bir qalır kölgədə. Siyahını yaraladıq artıq. 5-ci pilədə isə Petr Çex var. Petr Çex eyni zamanda yəni görünüşü ilə fərqlənən bir qapısı idi. Yəni zədəsindən sonra tankist ləqəbi almışdı. Başına taxdığı işləmlə ötürü. Çex, yəni Çex deyəndə, yəni Çex yığmasını qoyaq bir qırağı, əsas oyun, yəni bir Bavariya Azarşeş üçün belə də iki ağır oyun varsa, biri də biri Manchester'dan finalda, biri də Chelsea'dan finalda. 2012-ci ildə Allianz Arena'da doğma meydanda Bavariya Chelsea'ya uduzdu. Penaltılar seriyasında da həmin oyunda da Bavariya tam üstünlüyü olsa da Çexin müqavirətini qıra bilmirdi. Bir gol vurandan sonra yenə hesab bərabərləşdi. Extra time'da hələ bir yəni ciddi, hələ bir lazımlı məqamda Arjen Robben penaltisini dəf etdi. Penaltılar seriyasında 5 topun 5-ini də istiqamətini tapıb ikisini tutdu və komandasının Çempionlar Liqasını rəqib meydanında Çempionlar Liqasına qazandırdı. Yəni bu faktın özü də artıq onun qabardılmalı olduğunu göstərir. Yəni yenə deyirəm, tək bu uğurlarına görə yox, davamlı karyerasına görə də çox layiqdir. 4-cü pilədə isə bizdə Alman əfsanəsi var. Alman əfsanəsi Oliver Kahn, Titan ləqəbli. Mən Oliver Kahn'ı daha da yuxarı pillələrə qoya bilərdim, çünki mənim üçün mənim dövrümdə, belə deyim də, Kahn bir etalon idi, qapısı etalonu idi. Yəni belə deyim, hər uşaqlıqda, məsəl üçün, mənim uşaqlığımda biri Ronaldo'nu sevirdi, məsəl üçün, Ronaldo ilə təzə başlamağa gəlirdi 2002-ci ildə. Ondan qabaqki illərdə, əsas, məsələn, Raul, Ronaldo və belə oyuncular hamı bəyənəndə, mənim ən çox sevdiyim oyuncu Kahn idi. Yəni, o da xarizma, oyundakı sevilər, hamısı üstə gələndə, yəni, tam başqa bir səviyyə idi mənim üçün. Kahn'ın sadəcə ilk üçlükdən geri qalmasının səbəbi müddət olaraq, yəni daha çox digər qapçılardan nisbətən daha az o elitada qaldı, çünki çox gec parladı. Alman qapçılarda belə problem olur, çünki bir neçə qapçı yaxşı olanda biri obrisinin kölgəsində qalır, artıq gec parladamağa başlayır. Məsəl üçün, hal-hazırda Ter Stegen məsələsində görə bilərik, düzü Barcelona qapçı olsa yığmada həmişə Neuer'in kölgəsində qaldığına görə yaş gedir. Kahn da eyni İlignerlər, köpkələri gördü. Ondan sonra yığmada əsas qapçı oldu. Amma Bavariyada da, yığmada da elədikləri, yəni
Yəni bu danışıq qurtarma olmaz da bu qapısı üçün. Ona görə də yenə deyirəm, kan bu siyahıda daha da yuxarı ola bilərdi. Sadəcə o müddət olaraq daha az elektrə olduğu üçün 4-cü yerinə kifayətlənir. Keçək ilk üçlüyə. Üçlükdə isə bizdə 3-cü pillədə İspaniya millisinin və eyni zamanda Real Madrid'in əfsanəsi Casillas var. Casillas, yəni onun da çox maraqlı hekayəsi var. Həm klub, həm yığmada gözlənilmədən əsas qapıçıya çevrilib. 2001-ci ildə düzdür, Casillas dayanmaya başlamışdı. Sonra Vicente Del Bosque gələn qapıya Cesar Sanchez'i vermişdi. Gözlənilməz zədədən sonra Casillas Realda əsas qapıçı oldu. İspaniya yığmasında isə 2002-ci dünya çempionatında Canizares getməli idi. Canizares sadəcə çempionatdan qabaq çox mənasız bir zədə, belə deyirəm, üzün tıraşı dərkən acikalonun qırılması və ayağına şüşənin batması və çox belə tragikomedik belə bir zədə alandan sonra Casillas əsas qapıçı oldu və bu qapını alandı, təhvil alandan sonra da çox möhtəşəm işlər gördü. Yenə deyirəm, Casillasın məsələn kandan məsələn mənim üçün qabaqda olmasının səbəbləri iki səbəb var. Bir dünya çempionu qazanmasıdır. Kanda bu yoxdur. İkincisi də ki Casillası yəni biz uşaqlığından sonuna qədər görmüşük də bu uzun illərdir ki Casillası görmüşük. Ona görə Casillası 3-cü yerdə mənim siyahımda özünə yer tapıb. Yəni deyirəm, bir dəfə dünya çempionu olub, iki dəfə Avropa çempionu olub, Real Champions Liqaları qazanıb. Yəni ona görə o bu siyahıda olmalı idi. Bir də o Casillasın Realdan gelişi var, gelişi məsələsi. Tipik Realdan ayrılışdır da o, yəni hörmətsiz ola sanmaq. Yəni, hörmətsiz, belə deyək, futbolçunun dəyərsiz gelişi kimi adlandırırlar. Real Madrid'de çox olur belə hadisələr, amma Casillasa qarşı ən azından olmamalı idi. Casillasa çox hörmətsiz yola saldılar, yəni Porto'ya çıx get deyərək də, yəni ayaq deyəsən get də belə yola saldılar, o da çox haqsızlıq idi ona qarşı. İkinci pillədə isə bizdə daha bir Almanyalı qapıçı var, Neuer. Manuel Neuer. Manuel Neuer də məsəl üçün, yenə deyirəm, mənim kan Casillas və Neuer qədər çıxış etsəydi, 1-2-ni mən ayıra bilərdim. Sadəcə yenə deyirəm, Neuer də biz, Neuer də sıfırdan başlayan 2010-cu il dünya çempionatında ilk olaraq özünü göstərdi. Çox yaxşı da göstərdi, daha sonra Bavariyanı, Şalkidən Bavariya transfer olundu. Bavariyada da çox uğurlu, çox möhtəşəm illər keçirtdi. Düzdür, son illəri biraz son 1-2 ildə o şeyi itirib biraz nüfusu dediyimdə, amma yenə də Neuer ilə Neuer'di. Dünya çempionu olub, 2 dəfə Çempionlar Liqası qazandı komandasına və möhtəşəm seyvlər. Sonra bu libero kimi önə çıxıb komandaya kömək eləməyi, ayaqlarını oynaya bilməsi. Yəni bunlar hamısı toplanır və dünya tarixinin ən yaxşı, yəni 2-3 qapıçısından biri əvvəlsə ilə bu siyahıya düşmüb məndə. Yəni, mənə gələcək çox adam razılaşar ki, bu siyahlar, yəni, ilk üçlüyə ən azından layiqli qalçı. Və gəldik sonda birinci yerə. Dedi də şübhə yoxdur, yəni, bəyənən, bəyənməyən. Tam fikirəm sənə bu məsələdə. Yəni, bəyənən, bəyənməyən, istəməyən hamı bilir ki, yəni, bu ilk yerə layiq olacaq qapısı, sözsüz ki, canlı cibi fondu. Yəni, belə deyim, yəni, bəzi futbolçular heç anadan olmamışdı hal-hazırda, onunla bir yerdə oynayan futbolçular anadan olmamışdı. O artıq profesional futbolçu idi, İtaliya yığmasında da oynayırdı, Parman heyətində də möhtəşəm işlər görürdü. Öz dönəmində Juventusa transfer olmuşdu belə rekord məbləğə və o hələ qırılmırdı. Yəni, son illərdə artıq transfer bazarında qiymətlər uçuşmağa başlayandan sonra onun transfer qiymətini, qapıcı olaraq transfer qiymətini qırıldı. Yəni, əvvəlsə ilə Juventus o pulları verməmişdi Parmaya, yəni o da artılaması ilə bunu sübut etdi. Buffon'un sadəcə kariyerasında ən üzücü olay odur ki, Buffon kimi qapıçı Çempionlar Liqası qalib ola bilməyib. Amma belə yerdə qalan çox maraqlı bir şeydir ki, hamı qazanıb, yəni Buffon kimi qapıçı. Finallarda da oynayıb, Juventusla 2003 finalı olub, 2015 finalı olub, 2017 finalı olub. Heç birindən bir şey çıxmayıb, yəni çox belə bəxtsizlik də adlandıra bilərdim, amma Buffon'un belə deyim, yəni səviyyəsinə söz ola bilməz. Yəni tərəfi sanmı bu dövr futbolu izləyən insanların 90%-dən daha çoxu Buffon'u içəyə qoyardılar ki, mən də elə eləmişəm. Əsas qapısı Buffon. Belə, təşəkkür edirik Tahir. Sağ olun. Çox bizim bu bizlə bu top 10 paylaşdığın qapıçılardan ibarət top 10-u paylaşdığın üçün. Belə əziz dostlar, Vuvuzela Medianı izləməkdə davam edin. Dream Team'in növbətli buraxılışları yenidən YouTube səhifəmizdə olacaq. Sağ olun.